Gədəbəydə evdə qaz sızması nəticəsində partlayış olub. Hadisə rayonun Qumlu kəndində qeyd alınıb. Kənd sakini 2007-ci il təvəllüdlü Rəvan Ələskərov bədənin müxtəlif hissələrinin yanığı diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Dərhal xəstəyə tibbi yardım göstərilib, vəziyyətinin kafi olduğu bildirilir. Məlumata görə, Ələskərov evdə qazı yandıran zaman partlayış baş verib. Faktla bağlı araşdırma aparılır. Tovuzdova gedən dostlardan biri müəmmalı şəkildə yoxa çıxıb. 4 dost evdən balıq tutmaq üçün Kür çayına üst tutublar. Geriyə qayıdan dostlardan biri isə itkin düşüb. Rayonun qədirli kənd sakini 47 yaşlı Eldəniz Məmmədovun taleyi barədə fərqli fərziyələr irəli sürülür. Onun ailə üzvləri bildirir ki, Eldəniz və dostları ova onların evindən gediblər. O evdən çıxarkən rezin qayıq, ov tüfəngi və patron qatarı, balıq tutmaq üçün elektrik artıran cihaz və rezin çəkmə götürüb. Onunla birlikdə gedən və ən axırıncı evə qayıdan dostlarından biri də Qaraxanlı kənd sakini Qalib Vəlixanovdur. Onun sözlərinə görə, onlar çaya düşən zaman hava şəraiti ov üçün əlverişli olmayıb. Hadisə ilə bağlı Tovuz rayon polis şöbəsinə, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat verilib. Dalğıc axtarış qrupu axtarışlara cəlb olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Eşqin Qasımov bildirib ki, hazırda axtarış tədbirləri gücləndirilmiş rejimdə davam edir, bütün imkanlardan istifadə olunur. Dekabrın 31-də Naxçıvan şəhərində ticarət mərkəzlərinin birindən qızıl zinət əşyalarının oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən xəbərə görə, Naxçıvan şəhər polis idarəsinin əməkdaşlarının keçirdiyi tədbirlərlə oğurluq əməlində şübhəli bilinən 1990-cı il təvəllüdlü şəhər sakini Günay Hüseynova müəyyən olunaraq saxlanılıb. Araşdırmalar davam etdirilir.